Çox giləylənirsiniz ki, nəfsə nəzərə gəlmişik Fərqan xanım. Biz neyə bilərik? Əzizlərim, nəfsə nəzərə siz özünüzü gətirirsiniz. Necə? Bax, bütün günü şəkillərinizi profillərdə paylaşırsınız. Nə edirsinizsə onu insanlarla paylaşırsınız. Və bilin ki, Allah Taala bir insana nəyisə veribsə, ona verib, ona nəsib eləyib. Əgər lazım olsa, digərinə də verə bilərdi. Yəni siz danışdığınız insanlardan söhbət gedir. Məsələn, bir qonşum var, heç yaxşı bir həyatı yoxdur. Gəlib sənə danışır, gileylənir, ah naləsini sənə tökür. Məsələn deyirəm, bu sənə ağırlığını tökür. Özündə olan ağır negativini tökür sənin üstünə. Amma belə bir şey deyim, nəzər üçün sən özün qayıdırsan, başlayırsan ki, nəzərə gəlirsən da, başlayırsan öz həyatında gözəl bir şeyləri həmən qonşunun yaxşı olmayan, həyatı olmayan bir qonşuna başlayırsan danışmağa ki, mənim belə gözəl həyatım var, bunu yaşadım, yoldaşım məni çox sevir, çox gözəl bir həyat yaşayıram və o qonşu neynir? O qonşunun nəzəri, nəfsi keçir sənə və o qonşu içindən bir ah çəkir sənə. Sənin o həyatın olduğu üçün və gedir başlayır başqa insanlara da sənin haqqında danışmağa ki, onun həyatı gözəldir, belədir, filandır və başlayırsan, sən nəzərə gəlib, sənin işlərin başlayır dolaşmağa, sən də başlayırsan gileylənməyə. Nəyə görə belə oldu? Niyə görə o oldu? Amma bilmirsən ki, bunu sən özün edirsən. Nəzəri sən özün yaradırsan özündə. Bəzi insanlar var, karyeraları çox gözəldir. Məsələn deyirəm, bir işçiniz var, harasa gedirsiniz, işçinizə deyirsiniz ki, mən filan yerə getdim, filan yerdən filan yerə gedəcəm. Hər bir şeyin, yəni dəqiqliyi ilə, incəliyi ilə həmən işçinə deyirsən. Əzizlərim, dediyin halda, bəlkə sən başqa bir yerə getdin, həmən gün heç həmən yerə getmədin. Həmən adamın yanında olursan yalancı. Bildiniz? Ona görə də çalışın ki, sizdə olan bir şeylərini heç vaxtı kimlərəsə danışmayın. Kimlərəsə söhbətini etməyin. Həmən qonşular, həmən pis insanlar, sizə negativini tökən insanlardan uzaq durun. Özünüzü nəzərə, nəfsə gətirməyin. Evinizdə həmişə sidr tozu, buxur, nəzər üçün. Buxur, sonra yandırırsınız darçın çubuqları, yandırın, evinizdə doğalı sular tökün, heç vaxtı nəyisə danışmayın. Və bəzən vaxtı belə bir şey deyim ki, insanlar gileylənir ki, mənim heç cürə ruzim yoxdur. Mənim ruzim yoxdur. Çox gözəl bir mənim ruzimin bərəkəti var idi, ruzim yoxdur. Belə bir şey var da, bəzi insanlar var ki, işinin dalından getmir. Hansısa bir şey yox, bu iş mənlik deyil. Otururlar, gözləyirlər. Nədənsə yapışmalısan, nədənsə barışmalısan ki, bu iş mənim üçün Allah nəsib eləyirsə, deməli davamı da gələcəkdir. Bu zaman sənə Allah Taala başlayacaq sənin əziyyətini bəhrələndirməyə. Belə bir şey var. Sonra bəziləriniz durursunuz səhər-səhər başlayırsınız gileylənməyə. Bu həqiqətən də həqiqətdir, mən bu sizlərə deyirəm. Başlayırsınız gileylənməyə, yox filan şey filan oldu, peşməkən adamın filan borcu var idi, filan pisliyi elədi, onun negativini çəkib tökürsən üstünə. Və yaxud da axşamatan negativlərdən danışırsan. İnanın ki, həmən gün sizə heç bir şey yaxşı ola bilməz. Çünki sizə yaxşı bir enerjilər oturum eləyə bilmir. Oturum eləyə bilmir əzizlərim. Ona görə də çalışın ki, səhər-səhər gözünüzü açdınız, durdunuz, gözəl əhval-ruhiyyə ilə, gözəl bir şeylər danışın. O danışdığınız adama neyinirsiniz? Onun negativi çökür sizin üzərinizdə. Başa düşürsünüz? Onun negativi gəlir tökülür sizin üzərinizdə. Bəzi insanlar var ki, belə bir şey deyim. Mənə çox baxış eləyirəm mən, qəbullar götürürəm. Fərqan xanım, biz çox gözəl karyeramız var idi. Amma biz negativlərə, yəni caduya, tilsimi inanmırıq. Pis insanlara inanırsınızmı? Bilirsiniz də pis insanlar var. Və bunu da eləyən pis insanların etdiyi bir insanlara zəhərləmədir. Zəhərləyirlər də insanları. İnsanlarda həmən negativlər siz bilmirsiniz. Həmən negativlər insanlarda burulğan formasında bir qaranlıq kimi oturum eləyir. Başa düşdünüz? Bəzən vaxtı deyirsiniz, biri çıxdı qarşıma, getdim işlərim alınmadı. Onun kimi bir şeydir. Yəni, həmən adam negativ olan insandır, ondan insana xeyir gəlmir və bəzi insanlarda, məsəl üçün, onda bir şey yoxdur, heç bir şey düz getmir, ah naləsini tökür insanın üzərinə. Ona görə də əzizlərim, çalışın ki,
İnsanlarla çox paylaşım etməyin. Allahın sizə verdiyi bir nemətləri paylaşmayın. Bunu Allah sizə veribdir. Məsəl üçün elə insanlar var ki, övladı çox belə ağıllı, mərifətli, çox ideal bir uşaqdır. Və yaxud da yoldaşı başlayır hamının yanında deməyə. Bilmirsiniz ki, siz dediyiniz, danışdığınız insan bəlkə düzgün getməyən bir işləri var. Niyə deyirsiniz? Niyə danışırsınız? Özünüz özünüzə qaranlıq gətirirsiniz, nəzərə gətirirsiniz, nəfsə gətirirsiniz. Məsələn, bir şey alırsınız, onu böyüdüb başqa cürə danışırsınız. Kimə nə eləyirsiniz? Heç kimə heç nə eləmirsiniz, özünüzə eləyirsiniz. Yəni, dağılan bir şeylər ancaq sizin özünüzdən asıldır. Dağıtmayın. Dağıtmayın evinizi, işinizi. Allah buyurur ki, heç kimdən belə varınla, dövlətindən müqayisə eləməyin. Bu zaman sizin bərəkətiniz azalar. Ancaq Allahı çox sevin və yaxşı bir məqamlar. Kim nəsə alıbsa, məsəl üçün bir maşın alıb, bir gözəl məqamları var, onun özünə. Allah onun özünə nəsib edib, hansı yoldan qazanır onu biz deyə bilmərik. Amma siz yaxşı olsun, kimsə danışanda belə Allah xeyir versin deyin. Kim nə edirsə Allah xeyir versin. Və belə deyin əzizlərim, inanın ki, hər bir şey yaxşı olacaq Allahın sayəsində. Özünüzə negativ gətirməyin. Yəni, bilin ki, nəzər, nəfis, mən məsəl üçün təmizlik edirəm, təmizləyirəm insanlardan. Mən təmizlik elədim, amma sən yenə başlayırsan, dayanmırsan. Elə insanlar var ki, inanın ki, deyir, mənim ürəyimdə heç nə durmur ha, kişi xeyladı olsa, mənim ürəyimdə heç nə durmur, mən heç nə saxlaya bilmirəm. Niyə? Niyə saxlaya bilmirsən? Kimə eləyirsən? Yəni, bir işini özün qur günən, həyatını özün qur günən, özün fikirləş, özün yolunu get. Allah bu dünyada bu həyatı sənə veribdir, sənə nəsib eləyibdir. Və bilin ki, anana, bacıya, bacı, qardaş, hamıya, yəni demək lazım deyil. Onlar üçün nəsə eləyə bilərsiniz. Onlar üçün gözəlliklər eləyə bilərsiniz. Hər bir şeyin ən gözəlini eləyə bilərsiniz. Amma öz işinizlə bağlı, həyatınızla bağlı bu sizin olsun. Sizin həyatınız olsun əzizlərim. Bunu siz özünüzdə saxlayın. Danışmayın kimlərəsə. Çox müraciətlər edirsiniz. Ona görə mən bu günlərin bu videomu paylaşıram. Amma inanın ki, deyirəm ki, özünüzü nəfsə nəzər gətirməyin. Allah sizlərin hər birinizə kömək olsun. Ömrünüzə, gününüzə xeyir, bərəkət gətirsin Rəbbim inşallah. Bərəkət versin Allah. Aldım, qəbul etdim, yazın ki, bilim ki, bunları dinləyirsiniz və əməl edirsiniz əzizlərim. Paylaşım etməyin. Həyatınızın gözəlliyinizi özünüzə saxlayın. Siz yaşayın. Çünki bu həyat sizindir. Allah əmanət olun.